Alman səfirliyinə yaxın yanaşmışam ki, məni qəbul eləsin, deportasiya olmuşam, mənim sonraki taleyimlə maraqlanmırlar. Yenə də beynəlxalq təşkilatları və mübariz insanları mənə qarşı olan bu haqsızlığa qarşı nəzarətdə saxlamağını istəyirəm. Çünki nəzarətsiz qalsam, məndən qabaq gələn 5 dənə hər siyasi aktivistlər kimi çox güman ki, mən də həbs olunacağam. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Qonağım isə Almanya'dan deportasiya olunan Ziya İbrahimlidir. Ziya bəy, xoş gördük sizi. Xoş gördük bəy, xoşunlə də görüşək. Təşəkkür edirəm. Ziya bəy, nə vaxt Almanya'dan deportasiya olmuşsunuz? Necə oldu ki, deportasiya oldunuz? Deportasiya olunanda saxlanma şəraitiniz necə idi? Bu barədə zəhmət olmasa. Salamlayıram hər kəsi. Demək, may ayının 19-unda gecə saat 3 radələrində Alman vaxtı ilə Alman polisi qapını döydü. Mən biraz gec açdım, onlar qapını sındırdılar. Sındıran kimi məni 2 nəfər elektroşokerdən vurdu. Spirallı elektroşokerdən vurdular məni, qollarımı qandaladılar, ayaqlarımı qandaladılar. Apardılar xəstəxanaya, o elektroşokerlərin pulyaları qalmışdı bədənimdə, onları çıxartdılar. Barda Düsseldorf hava limanından təyyarəm indirdilər. Təyyarəyə qədər əllərim, ayaqlarım qandallıydı. Yoldaşım da yanımda idi. İki hava limanında isə saxlanıldıq. Pasport qeydiyyatından keçəndən sonra orada bir 5-6 stolda soruşurlar, niyə getmişdiniz, nə ilə məşğul ediyoruz. Orada müxtəlif suallar verdi siyasi fəaliyyətimlə bağlı, əsas DAS təşkilatımızla bağlı, Demokratik Azərbaycanın SES təşkilatımla bağlı suallar verdilər. Və belə bir sual verdi ki, bildiyimiz qədər sən orada sıravi bir adam deyildin, sıravi bir üzrə deyildin. Dedim, bəli, mən Rheinland-Pfalz torpağı üzrə koordinator idim. Suallar verildi, DAS təşkilatı nə istəyir, Azərbaycan səfirliyin qabağında mitinglərdə iştirak eləmişsən, eləməmişsən, dedim, bəli, hamısında iştirak eləmişəm, çıxışda eləmişəm. Belə müxtəlif suallar verdilər, gördüm, özcə təzik edirlər və belə bir sual dedim ki, mən sıradan bir adam dördəm, mənim haqqımda beynəlxalq təşkilatlar maraqlanacaq, dedə bilirik. Əfqan Muxtarlı bəy Almanya səfirliyinə yazıb, Alman səfirliyi də bizə zəng eləyib. Bundan sonra aeroport polisi, son soruşturmadan sonra bir nəfər yaxınlaşdı ki, gəl bizlə də deyilək, bu mülkü formada idi, bu şəxs mülkü formada idi. Dedim, siz hansı şöbənin adamısınız, hansı təşkilatın adamısınız? Dedim, kömür idarəsinin xüsusi bölməsidir. Üstündə nə var? Dedim, heç nə, 10 euro bir də telefonum var. Baxım telefonu, dedim, nəyə görə baxırsan, telefonum da əldə, aldı əlimdən telefonu. Bunun içindəki məlumatlar bizə lazımdır. Dedim, orada şəxsi məlumatlarım var. Dedim, yox, bunun içindəki məlumatlar bizə lazımdır. Dedim, heç olmasa sən akt verməlisən bu barədə ki, mənə hər hansı bir sənəd verməlisən. Mənim əmlakımı əlimdən alırsan. Baxış göstərirəm, belə bir adını, soyadını belə bir kiçik kağızda yazdı, Şahin Sadıqov. Və bunu mənə verdi ki, gələndən sonra gəlib mənə taparsan. Mənə apardılar biləs var polis şöbəsinə, orada sabahsı 20-sində çıxartdılar məhkəməyə. Hansı ayın 20-sində? May ayın 20-sində, sabahsı günü, may ayın 20-sində apardılar biləsi var məhkəməsinə. Pərviz Əhmədov məni mühakimi idi. Mənə heç bir rəsmi icra qərarı verilməmişdi o qəraqda. Mən də orada soruşdurdular, dedim ki, heç bir icra qərarı verilməyəm. Mən iki nəfərin iddiasına görə, pul borcuna görə iddiam edirdilər. Sahibova Sayat 18.500 bir idi, 3.500 bir idi, bir də Cəbrailova Arzu. Bu Cəbrailova Arzuya da 9.000-də o da uşaqlarımın anasıdır, ilk birinci nikahdan olan uşaqlarımın anasıdır. Mən hakimə deyirəm ki, Sahibova Sayat mənə bu qədər pul iddiası edir. Mən isə Löşbatandakı evimi satıb onun 33.000-liyi bu arqancını bağlamışam. Əksinə onun mənə verəcəyi var. Deyir, yox, get sənədləri gətir. Deyirəm ki, aeroportdan birbaşa tutduz mənə, gətirdiniz. Mənə 3 gün, 5 gün vaxt verin, mən gedim arxivdən çıxardım. Yəni, bütün sənədlərim Almanya Departasiyada qaldı orada. Deyir, sənə yarım saat vaxt verirəm. Ərviz Əhməd onun dediyi hakimə dedim, yarım saat hara çıxa bilirəm mən. Nəsə, iddia üzrə bir ay həbs verdilər mənə. İcranın qərarı ki, hansı ki, məni saxlamaq qərarı isə iyun ayın 3-də təqdim olundu mənə. Həbsimin 14-cü günü təqdim olundu mənə. Polis bölməsində polis rəisi Nəsim Məmmədov çox hörmətlə yanaşdı. Heç bir polis şöbəsində heç bir zorakılıq görmədim, düzü. Heç bir zorakılıq görmədim. Amma 5 gün tək kamerada saxlanıldım, dedilər ki, xarici dövlətdən gəlməsən, hər hansı bir xəstəliyin ola bilər, bu yüzdən saxlayırıq.
5-ci gün məni keçirdilər ümumi kameraya, 4 nəfəri kameraya idik. Orada keçirdik. Məndən əlavə orada olanlar da biri alimətlə, birinin davadalaşla, biri isə toyuq uğurluyla, kiçik talama ilə gəlmişdi. Amma bunların üçü də narkotik istifadəçisi idi. Gəldiyim günün axşamı məndə də həmişə qan təzyiqi olur. Çünki Alman həkimlər də bilirdilər, hər həftə gedib qeydiyyatdan keçirdim, dərman yadatırdım. Qan təzyiqim çox yüksək olur. Bizə orada çay verdilər. Bir də izah olundu ki, heç bir görüş olmayacaq, heç bir telefon əlaqəsi olmayacaq, heç bir predasiya, yəni gətirilmək olmayacaq. Bunlar yaxşı. Çay da, yemək də burada veriləcək. Çay verildi, baxdım ki, çaydan iyi gəlir. Mixəy iyi, bir də darçın iyi gəlir. Mən də xoşlamıram elə şeyləri. Bir qurtum içdim, gördüm ki, çay bulanıqdır. Çay bulanıqdır, yanındakılar da istifadəçidir. Bu bulanıq başladı içməyə ki, bu patılıdır. Deyim, patı nədir? Narkotikalı çaylar verirlər. 4 gün təsəvvürlən ki, mən çay içmədim orada. Yəni, deyirdiniz ki, sizə narkotik narkotika təklifli, bəli, bir gün patılı deyirdi, bir gün qaralı deyirdi, belə bir şeydir, narkotika. Özə, hər gün də çayı yiyirsən, çaydan ya darçını gəlir, ya mixəy gəlir, ya ikisi bir yerdə qatılır. Sizcə nə idi məqsəd onu etməkdə? Mən belə başa düşdüm ki, bunlar mənə çayı içirdib, orqanizmə narkotika təklifli qəbul edəndən sonra mənə aparsınlar Lənkəranda, bizim zonada Lənkəranda da 55 deyirlər. Orada qan analizi verim, qanımdan narkotika çıxsın və 234-də mənə yerinə iş açsınlar. Bundan əlavə, 4 gündən sonra mən orada Namiq adında polis vardı. Namiq, mən bilirsən sıradan bir adamdır öyrəndə. Mənə çıxandan sonra jurnalistlər, beynəlxalq təşkilatlar soruşacaq. Bax, deyəcəm, bu cür mənə çay verirsiniz. Mənlik bir şey yoxdur, bir, belə çay alınır. Deyirəm, quru çayı gətirir. Quru çayı gətirdi, iləyirəm ki, normal çaydır. O əlavə qatırlar. Nəsə, bu Namiqə polisə bu söz deyəndən sonra, bir yarım saat sonra gördük ki, koridorun qapısı açıldı. Kimsə sual verir. Bu kamerada nə səni var? Bir kamerada var. Biz də 3-cü kamerada var. Bir dördüm qayıtdı ki, Ziya İbrahimli hardadır? Ziya İbrahimli deyən kimi mən bildim ki, bir siyasi Facebookdan gəlir. Çünki mən sənədlərdə Ziya İbrahimov gedirəm. Açdı qapının ki, buradadır. Gördüm, balaca boy bir mayordur. Polis rəisinin mavinidir. Pərviz adında, sonradan öyrəndim onun adını, Pərviz adı. Başladı mənə ki, sən idin orada boş-boş danışan, axşamacan boş-boş danışan, dövləti təhqir eləyən, dövlətə xəyanət eləyən, belə-belə. Dövlətə xəyanət eləmişdim, mən dövlətə xəyanət eləməmişəm. Müharibə dövründə orada 2500-3000 nəfəri aksiyanı biz təşkil eləmişdik. Dövləti Azərbaycan əsgərində biz də bacardığımız dəstək bu idi, bunu da verirdik. Gördüm, çox oradan burada deyilir, danışır, çox artıq suallar verir, qızışdırmaq istəyir mənə konkret. Dedim ki, məlim, mən burada saxlanılmağımla bu sualların nə əlaqəsi var? Bundan sonra dayandı. Çıxdı, qapını örtdü, çıxdı, getdi. Nəsə, belə bir şey. Bundan sonra da yanımızdakı bir adam var idi, demək, oğurluqla gələn. Ona yanında bir oğuz dərman verdilər. Mən də ki, əsəblərim çox ayaqdır. Yatmağa, yatdığım yerdə spiçka çəkirsən, oyanıram. Balaca bir səs gələn kimi oyanıram. Bu da görürdü ki, yata bilmirəm. Sutka ərzində 2 saat, 3 saat, yəni dincliyi vermirdilər, sadəcə əsəblərim yerində döyürdü. Yata bilmirəm. Bu da təklif edir ki, al dərmanı, dərmanı at, rahat yatacaqsan. Deyirəm ki, dərman içmirəm də, belə də yuxu dərmanları içmirəm. Yuxu, nə olacaq? Görürüm, israr eləyir. Dedim, ki, istəmirəm də. Belə bir şey. Neçə gün saxlanıldı Ziya bəy? 31 gün. Bir ayda, may ayı 31 olduğuna görə 31 oldu. May ayının 20-sindən iyun ayının 20-sinə qədər. İndi bir həbs təhlükəsi varmı? Bu barədə nə deyə bilərsiniz? Bəli, özüm də hiss edirəm ki, hara gedirəmsə izlənirəm, eyni adamları görürəm. Çox diqqət üstümə, belə də məni nəzarətdə saxlayırlar. Sonra 2 gündə, sıra günün axşamda, dünən axşamda mənə yaxın adamlardan zəng edib ki, Ziya, səni hazırlaşırlar götürməyə. Ehtiyatlı ol, ya evdən çölə çıxma, ya ehtiyatı əldən vermə, səni saxlayacaqlar. Özə, bir də deyim ki, telefonuma görə də vəkil Elçin Sadıqovla aeroporta müraciət eləmişik, polis idarəsinə də, kömbürük komitəsinə də, dövlət təhlükəsizliyi komitəsinə də orada yaxınlaşdıq ki, mənə telefonumu götürsünlər. Orada mənim şəxsi məlumatlarım, 20 illik şəkillərim, yadlarım hamısı o telefonundadır. Facebook hesabım, e-mail adresim hamısı o telefonundadır. Orada heç bir təşkilat boyun almadı ki, bu Şahin Sadıqov kimdir, bizim əməkdaşdır. Mənə 2 gündə xəbər gəlir ki, sənin telefondakı olan məlumatları görə səni çağırıb orada sorğulayacaqlar. Çox güman ki, həbs eləyəcəklər. Çünki o aeroportda mənə biri dedi ki, sən dövlət başçısının karikaturasını paylaşmışsan, mən də sual cavab verdim ki, karikatura paylaşmaq nə vaxtdan cinayət sayılır axı. Donald Trump'ın şəklini düzəldirlər, təpiliyə təpiliyə aparırlar. İraqda Donald Trump'a əqqabı atdı, 4 ay ona həbs cəzası verdilər ki, ictimai yerdə
asayişi pozmuşsan. İstəyir Almanya'da Merkel'in karikaturasını paylaşırlar. Neyse, belə bir şey özümə həbs təhlükəsi gözləyirəm. Son olarak bir sözünüz var mı Ziya Bey? Alman səfirliyinə yaxınlaşmışam ki, məni qəbul eləsin, deportasiya olmuşam, mənim sonraki taleyimlə maraqlanmırlar. Yenə də beynəlxalq təşkilatlar və mübariz insanları mənə qarşı olan bu haqsızlığa qarşı nəzərdə saxlamağını istəyirəm. Çünki nəzərsiz qalsam, məndən qabaq gələn 5 dənə hər siyasi aktivistlər kimi çox güman ki, mən də həbs olunacağım. Yəni, mən bu həbsi indidən hiss edirəm. Yəni, xəbərdarlıq edirəm ki, həbs olunacağım. Əgər sabah həbs olunsam, deməyin ki, gözlənilən 4 idi, bilmir bilik bu barədə məlumatımız yox idi. Allah özü kömək olsun. Çox sağ ol, bəy, təşəkkür edirəm.